Oynadım. Neyse. Ay salam uşaqlar. Bugün sizlərlə deməli bir dənə video çəkəcəm. Yəni hamınız videomu bəyənərsiniz. Burada deməli mən indi oyunu yeni başlamamışam. Çoxdan başlamışam. İsə bir dənə üsul öyrətmək üçün girdim bura. Deməli uşaqlar nə edəcəyik? Burada bir dənə Benicer yazılıb. Buna bastıq. Hesab oluştur yazılır. Bastıq. Ev postaya yazırsınız. Ali Salf. Yəni gözdən görsən. Ali Salf 999. Ya bir dənə də bunu basırsınız. Sonra gmail.com yazırsınız. Şifrəni də göstərəcəm sizə. Yəni o qədər yəni hesabı çalmırsınız. O qədər hesab var ki, yəni mənim hesablarımda yəni çox hesab var. Yəni öyrədəcəm. Bax Ali yazdı. S Alif. Ali Salf. Ali Salf yazdım bax bura. Sonra yazırsınız C C. Sonra H H yazdınız. Sonra 11 yazdınız, 22 yazdınız, 33 yazdınız. Tamamı basırsınız. Kayıt gönderiliyor. Arabalar yükleniyor. Yəni bu qədər asandı. Yəni uşaqlar, hesabınız azdısa gedin kef edin. 328 King qaqaşlar. Yəni buna baxın bir dəqiqə. Ya ki mənə 07-sə çıxır, çıxacaqdı. Nə bilim, mən o qədər şeylərim var. Mənə bir dənə bu çıxdı. 5. Yəni baxaq görək nələrimiz var. Çox maşınlarım var. Yəni çizimlərim də olacaq, amma çoxuna baxmayacağam. Sizlə deyirəm ki, yəni bunu eləyərək sizə bu fersiz maşın gələ biləcək. Necə gələ biləcək, onu da deyəcəm, o üsulu. Burada baxın, bir dənə maşın görürsünüz. Maşına tıklayacaqsınız, özünüzə bu fersiz gələcək. Yəni mənə gəlmədi amma. Yəni qəpikləri olmayanlar bu hesabı eləsin, qəpik olacaq. Yəni bu çox asan bir üsulla oldu. Yəni eləməyə dəyərmiş qaqalar. Yəni gəlin bir dənə də eləyək. Sonra başqa hesab girmək istəyirsinizsə, burada bura basırsınız. Pul var ya, pul. Pulun yanındakı göy şeyə basırsınız. Ondan sonra belə bir şey gəlir. İrəliləməyə kaydeti basırsınız. Bu gəlir.